Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Videoya keçməmişdən əvvəl zəhmət olmasa rəylərdə Qarabağ Azərbaycanda yazın. 30 il ərzində Ermənistanın işğal altında saxladığı Azərbaycan ərazilərini 44 günlük vətən müharibəsində azad etdi. Düşmən diz çökərək yalvararaq kapitulyasiya aktına imza attı və üç tərəfli bəyanat imzaladı. Azərbaycan hələ də Qarabağın nəzarətimizdə olmayan hissələrindən qanunsuz erməni quldurlarının çıxmasını siyasi diplomatik yolla nail olur. Bu fikirləri Milli Məclisin deputatı Cavid Osmanov deyib. Cavid Osmanov sözlərinə görə Azərbaycan buna mərhələli şəkildə uğurla nail olur. Çünki 2020-ci ilin 10 noyabrında imzalanmış üç tərəfli bəyanatın 4-cü bəndində qeyd olunub ki, bütün qanunsuz erməni silahlı birləşmələri tərk silah olunmalı və ərazidən çıxarılmalıdır. Rusiya sülh məramlı kontingenti üç tərəfli bəyanatın bütün bəndlərinin əsasən bu bəndin icrasını bu vaxta qədər təmin etməli idi. Ermənistan tərəfi isə dünya ictimaiyyətinin diqqətini yayındırmağa cəhd edir və üç tərəfli bəyanatın bəndlərin icra etməkdə boyun qaçırmaq üçün müxtəlif təxribat xarakterli açıqlamalar verir. Ermənistan hökuməti beynəlxalq ictimaiyyəti yayındırmaqdan ötürü qəsdən vəziyyəti gərginləşdirməyə çalışır. Ermənistan Xarici Siyasət İdarəsi bu praktikaya son qoymalı və ölkəsinin xarici siyasət məsələləri ilə məşğul olmalıdır. Deputat həmçini vurğulayıb ki, həmin ərazilər Azərbaycan əzəli və tarixi torpaqlarıdır. Azərbaycana qarşı ərazi iddiaları əsassızdır, əks təqdirdə bu Ermənistanı ağır nəticələrə gətirəcək.